Əskaran, Xocalı, Xankəndi, Şuşa. Bu günümüzə şükürlər olsun. Deməli, gördüyünüz bu əraziləri Kəlbəcər rayonunda olan, mən Kəlbəcər rayonundan olduğuma görə oraları daha çox gəzmişəm, baxmışam. Bu ərazilər isə tamamilə şumlamışmışlar. Bu Ağdamdan Əskaran, Xocalı tərəfə dönən yerdir. Bu gördüyünüz o yol, bu yol, indi hal-hazırda o dağlar, o dərələr hamısı bu mundar millət əlimizdən o vaxtı almışmış. Mundar ermənilər. Yəni tarixdə bunlar qədər mundar, bunlar qədər qorxaq millət yoxdur. Rusların hesabına, İranlıların, Farsların hesabına torpaqlarımızı o vaxtı işğal elədilər. İndi də torpağı azad eləmişik. Deyirlər ki, bizdə bir şey yox idi. Biz heç nə eləməmişik, hakimiyyət edirdi. Yəni belə qorxaq, şərəfsiz millət başqa nə deyə bilər? Gördüyünüz kimi bu ərazilərdə bir dənə olsun ev yoxdur. Bir dənə ev olsun ev. Hamısını dağıdıblar, yerlə yeksan ediblər. Deməli, şərəfsizlər yerlə yeksan eləmişmişlər. Bu da Ağdamın məscidi. Ağdamın məscidi. Bu da Ağdam və Əskaran. Tüm buraları yerlə yeksan eləmişmişlər. Şərəfsizlər. Burada da mundarların postları varmış. Şanlı ordumuz onu böyür üstə qoyub. Gördüğünüz kimi bax Ağdamı daşına qədər söküb aparıblar. Dağlarda postları olub onların. Lənət olmuşların. Oralarda da. Bu da zəfər bağlarıdır. Nar. Nar bağları, zəfər bağları. Var olsun bayrağımız. Azərbaycan bayrağı. Silif Azərbaycan bayrağı. Bacardı. Nasıl məsələlər sarıqlarımızda saxlayır. Bu tarixi Əskaran qalasıdır. Bu vaxtı buradan avtobusdan gəldik. Ömer, bura haradır?
Bax, şanlı ordumuz var olsun. Allah şəhidlərimizə rəhmət eləsin. Fikir verin, Əsgəran rayonu azaddır və Əsgəran qalamıza gəlmişik. Orada yandırılmışlar. Uzak bölgelerde tsunami geldi, depresyonlara geldi. Haber verilmişti. O vaxtlar bu dağların ən hündürü olanın üzərində ocaq qalırmışlar və bu ocağın sayına uyğun bilinirmiş ki, bayramdır mı, yoxsa düşmən mi gəlir, Oğuz elinin ocağı gör yansın. Oradan hamısı işik Əsgəranımız günümüzə şükür. Şəhidlərimizə Allah rəhmət eləsin. Bu da qalamız. Bu möhtəşəm Əsgəran rayonu. Bax, pilləkənlər buradan çıxırmış. Və buradan belə düz gedirmiş qalaya. Əsgəran qalası. Onun üstünde yakın ki saat Bu tarixi Dədə Qorqud filmi burada çəkilib da, səhv eləmirəmsə, eləmi? Əsgəran qalasına gəlib baxmadan getmək olar. Gəzə-gəzə Xankəndinə gedirik inşallah. Buradan Əsgəran qalamızı ziyarət elədik. İnşallah indi də gedəcəyik Şuşamıza. Başlı beldən təzə gəlmişik. Yanvar ayının 25, 26, 27-si. İndi də Əsgəran. Əsgəran rayonunu Ağdam qədər dağıtmayıblar. Fikir verirsiniz də. Lənət olmuşlar, amma tarixi abidələrimizə ziyan vurublar. Şanlı ordumuz bu torpaqlarımızı azad edib, elhamdülillah. Əsgəran qalası. Tarixi Əsgəran qalamız. Qalanın qalınlığı, divar qalınlığı metr yarımdan çoxdur. 2 metrə yaxın olar. Dəqiqə ölçüm hətta sizə deyim, 1 metr yarımdır. Qalanın möhtəşəmliyi özünü qoruyub. Pilləkən daha əvvəl daşdan olub, burada görünür və həqiqətən qala möhtəşəmdir. Qala möhtəşəmdir. Qalanı tam götürə bilməyim üçün geniş bucaq altında kameradan istifadə edirəm. Qalamızı rahat görə biləsiniz.
Əsgəran qalası. Eğilməz malın götür, mən götürsəm söz olar. Ağla daşlı qala, şınqıllı daşlı qala. Qorxuram gəlməyəsən, gözlərim yaşlı qala. Ay mən ala daşlı qala, şınqıllı daşlı qala. Qorxuram gəlməyəsən, gözlərim yaşlı qala. Dağlara çən düşəndə, sümbülədən düşəndə, ruhum bədən Üzü bu istiqamətdə Xankəndi Şuşa yolu. Çox güclü yenidən qurma gedir. Allah ordumuzu, dövlətimizi qorusun və zəfərimiz daim olsun. Mən aşırı daşlı qala, çıngıllı daşlı qala. Qorxuram gəlməyəsən, gözlərim yaşlı qala. Ay mən aşırı daşlı qala, şınqıllı daşlı qala. Qorxuram gəlməyəsən, gözlərim yaşlı qala. Qalanın bürçləri də çox güman ki buralar. Çox gözəl bir akustikası var və bununla bərabər qalanın işıqlandırma sistemi bacalarla çox möhtəşəm mimarlıqla gördüyünüz kimi baxın yüksək səviyyəli mimarlıqla tikinti gedib. Burada 3, 4, 5 dənə havalandırma yerləri var. Bürcün içərisində baxın. Qapısı bu formadadır. Deməli, buradan baxaq. 1, 2, 3 və 4 və 5 işıqlandırma və plus müşahidə kameraları var. Müşahidə sistemləri var. Belə, gözəl. Mən indi bir dənəsini sizdən qalanın bu istiqamətindən göstərəcəm. Deməli, fikir verirsiniz buradan. Bu istiqamətdən qalanın digər hissəsi də rahat və aydın görünə bilir. Baxın. Müşahidə çox düzgün aparıla bilir. Hər şey düşünülüb və bürclər həm xaricdən, həm də daxildən simetriya ilə özünü daha möhtəşəm tikintisi aparılıb. Simetrik olaraq həm içərdən, həm çöldən qala möhtəşəmdir. Qalanın üzərinə çıxanda necə görünür onu da çıxaq bərabər görək. Bura çox güman ki belə çıxmırdılar. Yəni bu dəmir konstruksiya olmuyor. Amma bir çox kinolarımızın çəkildiyi Əsgəran rayonundakı qala. Möhtəşəmdir. Qalanın digər gördüğünüz kimi hissələrinə hələ ki buradan gediş mümkün deyil. Lənət olmuşlar uçulub, amma əksər hissəsi artıq bərpa olub.
Gözəl Əsgəran qalası. Şükürlər olsun bu günümüzə artıq alnımızdakı qara ləkə yoxdur. Digər bir qalanın bürcünə daxil oluruq. Burada isə 7 dənə hissə görürəm. 1, 2, 3, 4, 5, 6 və 7. Hər biri fərqli istiqamətləri müşahidə aparmağa kömək edirmiş. Bürc gördüyünüz kimi belədir və ətrafı da belə qalalarla və dağlarla əhatə olunub. Qala möhtəşəm yerdəymiş. Ən üstdən də bu formada görünür. Zəfərin daimi olsun Azərbaycan. Xocalı rayonu. Bu günümüzə şükürlər olsun. Deməli, hava çox bürküdü. Bir şey çəkə bilmirəm sən deyənlə, amma yəni tariximizin qan yaddaşı Xocalı. Baxın necə dağıdıblar, lənət olmuşlar. İndi bizimkilər var olsun, dövlətimiz düzəldir bir-bir. Baxın, hamısı düzəlir, Xocalı rayonu. Yolda Cəmiyyətimiz Şüşəyin yendir. Qoy mən belə bir çəkim. Yenidən qurmağını görsünlər. Xocalı rayonu. Burada nə faciələr yaşandı, insanları necə məhv elədilər. Biraz öncə çəkdiyim Əsgəran qalasının üzərindən aşıb yazıq cəmaat çox az bir qismi olsa da o faciədən canını qurtara bilmişdi. Tarix boyu bu ürəyimizin ağrılı, yaralı yer olan Xocalı aeroportuna ziyarət etmişik. Elhamdülillah, Allah ordumuzu, xalqımızı, dövlətimizi var eləsin və bu qələbəmiz daim olsun inşallah. Gördüyünüz bu Xocalı aeroportu bizim türkçülüğün simvolu olsun. Yaşasın Turan.